Abi yasağım var bugünden yine. Tura bugün ben size Minecraft'ta hayatta kalma modunda oynamak öğreteceğim. Bugün benimle yanımda Teoman. Selam. Gelin başlayak. Başladık. Minecraft'ta bildiğiniz gibi evvel başlayan bize odun lazım olmalıdır. Odun. Evvelce odunumuzu kırak. Sonra işte taş kırmaktan öte gideceğiz. Sonra işte bize ev lazım olacak. Gördüğünüz gibi kırık. Uzaklaşma, harada giden. Nasıl çözüm? Ha, git. İki de nerede? İki de nerede? Obsid de var. Ne tercih olmuşsun? Değil mi? Üç de nerede? Hele dört tane. Gel, onlar hamsa bir öldür. Ben de odumuzu kayacağım. Balta. Ya burada kombiklerden kaldı. Hopsinci oldu. Hopsinci oldu. Tina buradaydı, ben taktım, ben öldüreceğim. Ya da Jett'in öldüm, hiç öldüreceğim. Ekranım çöküş neyse de. Bəzi versiyalarda qoyunu bildiyiniz kimi öldürəndə ət də verir. O mənim versiyamda elə deyil. Qoy. Burada bir dənə toyuq var, öldürüm, gəldim. Gəş. Öldürüşcə gedirik. Kazmaqdır, şey, daş axtarmağa. Bir dənə. Və səndə bir dənə ola bilməz. Sən neçə dənə qoyun öldürdün? Nətər bir dənə necə öldürdü? Yalan danışma. Ay, çoxlu qoyun öldürdü. Bir dənə yun olmaz. Yoxsa qoyunlardan yun düşmədi. İnək. Bir dənə öldürmədin oxu. Tırman. Niye çıktın oyundan? Nerede çıktın? Ciddi. Geldim. Gel. Oha. Harada sanki dur. Gel. Ciddi. Gel. Tez ciddi. Geldim. Elim buradan kazmaya başlayacağım. Sen oradan kaz, ben geldim. Gel yanımdan kaz. Ciddi taş aktarmama. Demir de tapsakla piyakşı olur. Yakındı. Niye? Ay, çok karanlıkta görmüyorum. Hiç ne olmaz bu değil. Ne kadar taş vardı. Biraz yıksaydım ya. Şöyle. Gir. Gözün görür seni. Gözün görür yaxşı. Mən də elə də yaxşı durmadım. İndi mən bilən nə lazım. Işıqlandırdım. Ben ışıqlandırdım mı? Eşekte ışıqlandı.
10 sıranasa koy. Betin sıranasa koy. Çorum rameşne. Odunla çorum eliler. Yok sen de odun. Çamur yok ya şey. Petin içine koymak. Ha? Ha ne tar eliler olabilmez. Cacere şey eleyebileceğin çömürden odun elemeyi olmuş. Ela çet ela. Harda da çet. Pet. Pet odun ne? Çerde. Sen içine koymağı bilsen beçe. İçine koyanda yanır. Ve ben ne değilim, onu değilim bana ben de. Ha, ben de buradayım, ay karanlık. Harada sen? Ha, değil. Tatlı. Ha, içine pişmeye ne sen? Ha, odun. Ha, hmm, gördün mü? Alaldı. Bilirsen ya bunlar. Ben bunlar YouTube'da görmüşüm dedim. Ne? Ha, YouTube'da lap yakış. Hay, harada sen? Çıt öyle beni götür. Niye? Bile görmürüm. Ha, bu. Gel. Yakına gel. Ha, gel, gel, gel. Gel bura. Burada. Ha, bura. Şıx anı, niye şıx koymuyorsun? Hələ düzeltmedi. Ət koy oraya bir şey. Qoy, mən peçə gireyim. Mən meşale. Meşale qardın? Aha. Əsas, yes. Bu yaxşıdır, bu yaxşıdır ki, bizim meşale qardın. Qoy, buranı örtüm. Zombiler getmesin. Gel indi gedek qazımla. Oranı mənə işıq ver. Nə qədər? 2 dənə. Ala mən 3 dənə atdım. Nə verdin? Atdım. Öttün? Hə. Hə belə gec qazaq yeri. Dəmir tapsaq lap yaxşı olar. Sən meşalə hazırla gətir mənə. Məndə 9 dənədir. Odun yox amma taxtadır, taxta. Ha, odun qırdım. Hə, varım da 6 dənə. 6 dənə. Hamısı mavi meşalə edir. Qoy qoyun buraya olacaqmış. Hə, vəsiyə elədim. Gəl, gətir. Gətir turlam yanına. Hala hiç de tap yapsan da emir bize. Hani aktar canı niye aktar mı sanki? Geldim aktar. Git başka yerden aktar. Git başka yerden aktar. Yaxşı buradan aktarma. Yaxşı başka yerden aktar. Hazıram hələ heç nə tapmamışam. Bayaqdan kömür də tapmamışam. Ey, bizə də nə kömür də. Nə bilim, nə pis yerdə bura. Onda cənnətə. Bir dənə də kömür. Nə bilim, düşməmişik də. Nə bir dənə də kömür tapmamışam. Qaranlıqdır, gözüm də heç nə görmür. Bizə dəqiqə görək. Nə bilim, meşalə qutarmıyım. 7 dənə meşaləm var. Prosto qaranlıqdır. 7 dənə meşaləm var. Nə? Ya mənə gə bir dənə şey elə, qazma gətir. Qazma? Hə. Nə? Ay, mənim qazmam qırıldı. Mən getdim qazma qayıram. Hara? Mən qoy özüm qayıram, özüm qayıram. 5 dəqiqəm var. Hə, bir dənə, bir dənə, bir dənə. Başdan qazma edeyim bir dənə. Bir dənə də nə eləyəcəkdik biz, nə eləmək istəyirdik? Harda nə var? Taxta. Ha, odun? Var, qoy, çəkil. Ha, qoydum bəyək, indi qalmadı da. Niyə kömürləri götürmürsən?
Önce madem de yemem lazım. Onun da güzel yandan bir tane salata. Evet. Ben o sitede hele hiç ne takmamışım. Bir dene değil. Çömür de. Yine demir tapsaksın. Ey, senden yaxşı bilirim. O da teş ne tapamırım. Teş ne? Ne de heç ne tapamırım. Ne tapam, ne tapam. O ne demeydi? Sağ çıtır, koy gel oynayın. Bir tane cedi demir hiç ne? Ne pis de bura bir tane demir de tapmamışım ey demir. Bir tane cedi demir tapsaydım yaxşı olardı. Varım da. Atarım. Bu gedim özü cedir. Git benim yerimden kazmağa başa. Ben de buralarda durum yaxşı. Işıq verim qoy sənə. Yanda çıx get. Mən elə heç nə tapmamışam. Haraya getdin? Hayır. Çəkil, qırım. Çəkil. Özünü çünü qırdı. Gəldi. Çəkil özüm qırım da nə? Çəkil. Neçə dənə adı? Qoy mən də qırım. Çəkil. Sən də mi lazım? Doruşacaq da. İçimizin də olsun. Hə? Və bu nətə pişirəcək? Məndə çömür. Hə, çömür var 3-4-də. Hə? Gel gitti. Yaxşı bir uçur. Hı. Çek o, ben 3 tane. Koy. Ben de koy. Ben de 6 tane. 3 tane. 3 tane. Gecədə qazmağı başlayıram. Sabah ev qayıdıram. Sabah ev qayıdıq. Mən qazmağı gedirəm sən. Yox. Sən nə edirsən? Ay, nə edirsən? Sağ çıx dur. Videomuzu qurtarmağın vaxtı çatır azaz. 15 dakikadan sonra videomuzu qurtarmaq lazımdır. Amma heç nə olmaz. Hələ 15 dəqiqə keçməyib canım qazan. Bəlkə nəsə tapdıq. Nəm, bəlkə gəldi. Saç tutuq qayma oynayaq. Bu arada kanalıma abunə olmayı unutmayın. Like da koyun. Bu like'lar bana çok lazımdır. Oy, benim şığım kurtardım. Neyin yeri? Geç gideceğim. Videomuzu kurtarmağı vaxtı tatlı demen gel. Ceyman. Uşaqlar, bir videomuzun da sonunu çatdıq. Heç nə dəmirdən başqa tapamadıq. Evdə qayıramadıq, vaxtımız çatmadı. Hamı sağ olsun. Gələcək videolarıma qədər.